bilirəm ki, Ezza xanım həssas xanımdır. Amma mən maraqlıdır, Ezza xanımı nə ruhdan sala bilər ki? Yəni, artıq ruhdan düşür. Bilsən, Eldəniz, necə deyim? Düzdür, adamı ruhdan salmaq istəyənlər çoxdur. Yəni ki... Xüsusi insanlar var, adamı qəsdən. Bilə-bilə. Yox, mən öfirlərdə də görmüşəm. Mən açıq danışan adamım. Müğənnidir, xanımdır. Mən Ezza xanımdan 2-3 dəfə efirdə olmuşam. Bir reytingə görə deyim, efirə görə deyim, nəyəsə görə deyim, belə elə yersiz sual olub, elə yersiz yanaşma olub. Ona görə ruhdan insan düşmür. Məyus olur da. Nə üçün məyus olursan? Özün üçün o məyus olmur ki, Ezza xanım özü üçün. Niyə o adam üçün məyus olur ki? Heç olmasa oxu, sabah al. Sabahlı ol, sabahlı danış. Vallahi mənim o qədər də savadım olmasa da, mən sabahlı insanları həmişə dinləmişəm. Həmişə yanında olmuşam. Uşaq, savadımız da var özümüzə görə. Yəni, nəyə görə, bəlkə də, nə bilim, Ezza xanım. Sizin nə savadınız? Mən bir sən necə, mənim ruhdan belə deyim ki, vallahi, həmişə mənə, elə bir ki, mən qızıl balığa mənzərimdə, nə mənada? Yəni ki, hər bir zaman elə bir ki, mənə qarşı axın gəlib məni ruhdan salmağa. Yəni ki, bir məsəl var, canımı da yiyiblər, malımı da yiyiblər. Elə məni ruhdan da salmaq istəyiblər, amma mən onlara baxmamışam da, əhəmiyyət verməmişəm. Hər zaman mən özümü bilsən, niyə bənzədirəm? Bu, bir cizgi filmi var, Eliza Prasnulas. Qardaşlar olur, ha. Ay, cənə, yetdi qardaş, 12-7. 11 qardaşdır, gedir gicitikandan onlar üçün köynək toxuyur. Hətta onu axırda cadigara bənzədirlər, deyirlər, bunu tonqalda yandırmağa aparırlar. Və o, ona baxmayaraq danışmır da, toxuyur. Və axırda sübut edir ki, bu doğrudan da mələkdir, yəni ki, qardaşlarını xilas edir. Ay, cənə, Ezza xanımı mən onları elə bir xilas edirəm hər bir zaman, özlərini deyir.